Şəhid oldu oğlun, görəm məhdin toyun, sili gözün yaşındakı vətən sağ olsun. Gözü yaşlı yârim, qalmayıbdı halim, bu dünyadan köçdü sevgili yârim. Belə olsun bil ki, istəməzdim mən də, üzülməzdim. Şəhidimiz Mikailo Ramik Namir oğlunun xatirəsində. Müəllim kollektivləri, şagirdləri, mən nə demək istəyərdim? Baxdı körpə balalara, müəllim kollektivləri. Biraz acı da olsa bu sözü deyirəm. Mənim oğlumu bir dənə şuarı qısırdım. Dedi, öncə vətən, sonra ailə. Sən dik tut başını, vətən sağ olsun. Bitəcək həsrətdə. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm, sevinim ya ağlayım mı, adım tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlər qoymadı insin bu bayraq, hər dalğası bir şəhidin ruhudur. Vətən inam yerim, vətən inancım, bu vətən savaşı xalqın ruhudur. Şüşə baş tacımız, sizsə Şuşanın tacını bəzəyən qızıl zərsiniz. Gözü qan ağlar ağlar, sinəsi yara bağlar, siz də ağlayın dağlar, duysun şəhid anası. Qara saçları dəndən, ağardı dərd kədərdən, gücələn vətən hərdən, duysun şəhid anası. Şəhid balanın ruhu, cənnətdədir surahı, tələsi ey ilahi, duysun şəhid anası.